Yazıçı Aysel Əlizadə bu günlərdə sosial mediada bəyan elədi ki, əgər Azərbaycan prezidenti İlham Əliyev artıq ölkədəki problemləri həll edə bilmirsə, istefa verməlidir. Bu cəmiyyəti düzəltməliyik və əgər İlham Əliyev, cənab prezident, bu problemləri həll edə bilmirsinizsə, lütfən istefa verin, bizi daha fazla, daha artıq incitməyin. O, prezidenti xalqı indən belə incitməməyə, istefa verərək ölkədə normal seçkilər keçirməyə və layiqli namizədlərin seçkiyə qatılmasına şərait yaratmağa çağırıb. Aysel Əlizadə deyir ki, İlham Əliyev indiyədək nə bacarırdısa edib və artıq bundan çoxunu edə bilmir və bu, kənardan çox pis görünür. O, ölkənin yalancı islahatlar, saxta statistik məlumatlar yaymaqla dünyada beynəlxalq təşkilatlar qarşısında rəzil olduğunu, gənclərin ümitsizlik, insanların qayğı içərisində yaşadığını və artıq yorulduqlarını deyir. Aysel Əlizadə Azadlıq Radiosuna müsahibəsində bildirir ki, hökumət problemi qaldıran adamlarla yox, problemin özü ilə savaşmalıdır. Niyə? Problemi deyən adamla niyə uğraşırsınız? Problemlə uğraşın. Yəni, bugün Azir xanımı susturdu, sabah başqa xanımı susturacaqsınız. İllərdir susturursunuz, heç kim susmur. Problemləri həll etsəydiniz, bu qədər enerjini ki, bizi susturmağa xərcləyirsiniz. Problemləri həll etməyə xərcləsəydiniz, daha azalmazdı mı? Daha az problem olmazdı mı? Yəni, ben bilmirəm. Məti tənqid etdiyinə, problemlərdən danışdığına görə bütün televiziyalarda ona qadağalar qoyulub. Deyir ki, əslində demokratik cəmiyyətdə istefaya çağırmaq və istefa bir mədəniyyətdir. Bir yazıçının, bir aydının, bir vətəndaşın, sadə bir vətəndaşın öz ölkə rəhbərinə müraciət etmək, onu istefaya dəvət etmək, onun siyasətini tənqid etmək hüququ var, konstitusion hüququ var. Yazıçı deyir ki, ölkədə yeni iş yerləri yaradılmalıdır və bir çox problemlərdən qurtulmaq üçün qadınların buna daha çox ehtiyacı var. Aysel Əlizadə vurğuluyor ki, korrupsiya olan yerdə islahat mümkün deyil və o, ölkədə islahatlara inanmır. Tanış tapışırıqla həll olunan yerdə islahatdan danışa bilmərik. İslahat edirik deyirlər. İnanmıram mən onların islahatına. İslahat edirsiniz, məni mədəniyyət naziri təyin edin. Adamım yoxdur, tanışım yoxdur, tapışım yoxdur, yapıcı deyiləm, sizi də tənqid eləyirəm. Əgər islahat eləyirsinizsə, məni mədəniyyət naziri təyin edin, demirsiniz, 4 aya iş görmək olmur, 4 ay sadə löflük, 4 ay vaxt verin, 4 ay müvəqqəti məni mədəniyyət naziri təyin edin, 4 aya mədəniyyət sahəsində yeniliklər eləyim, sonra təhvil verim, öz adamımızı qoyun. Yazıçı Aysel Əlizadənin bu çıxışına hələlik nə hakim partiyadan, nə də hakimiyyət təmsilçilərindən bir reaksiya yoxdur. Amma bir qayda olaraq, Azərbaycan rəsmiləri ölkədə problemlərin dözülməz olması, sosial problemlərin əhalini çıxılmaz vəziyyətdə salması barədə iddiaları rədd edir. Əksinə, Azərbaycanın iqtisadi inkişafı və kasıblığın ləğvinə görə dünyada qabaqcıl yerlərdə olduğunu iddia edirlər.